Ben ne olsun olabilirdi. Tercih etsin biraz azal olsun. Hem ne olsun. Bu sence problem değil mi? Ya aslında ben son problem değil ama Mehmet var konuşulursan desen problem. Yok. Ki yani bu diyor. Yok, bu etrafındakilerin problemi değil. Sen özür dilerim. Görsen problem seçen de gelersen hedef doğru birbaşa olarak seninle bağlı olmalı. Yani o kadar böyle bir postulat var. Yani hedef nedir? Senin olmalıdır. Hedef real olmalıdır. Hedef deyək ki bütün insanın görmə və daxil dərk etmə orqanları var. Vizual, audial, kinestetik, olfaktor, degustator, yəni qoxu dad bilmə bunların hamısını əhatə etməlidir. Ən azından üçünü əhatə etməlidir. Okey, yeni bir elə bir ki hədəf deyək. Yeni bir hədəf. Gördüyüm iş mənim üçün həqiqətən gələcəyim üçün lazımdır, vacibdir. Bu ne hedefidir ki mesela? İş hedefidir. Yani ki işe yeterli kadar... Ya problem nedir? Problem nedir? Problemin adı. İşi sahiplenmek... Özünden memnun değilsin. Sahiplenemiyorum sadece. İş mevzun yeterlilik, yeterli gelmir. Aha, yeterli gelmir. Burada yeterli gelmir ne demedi? Mükemmelliği kompleksi var. Tamam, güzel. Aha, aslında farklı. Yani bunun üzerinde işlemeler. Yani mükemmellik. Özümden? Özümden iki yıl oldu. Yani eğer insan yani mükemmellik gözel mi? Çünkü neye göre bunun altında bu yatır. Başa düşürsen. Yani biz simptomlara yok, konkret problemin ne olduğuyla maraqlanırız. Düzdür. Sebep olarak budur ama yine de deyirəm, səbəbi bilmək nədir, problemin həlli deyil. Ona göre nədir? Sonra signaling quraşdırırıq. Başlayırsınız maraqlı. Məsələn, signaling necə olur? Bax, deyirsiniz ki, şuur altına müraciət edirik. Müraciət edirik ki, mənim sevimli şuur altım. Mənimlə iş birliyi görmək üçün mən istəyirəm ki, mənə hə signalı verəsən. Və bu hə signalını bədənimin müxtəlif üzvlərindən bildirəsən. Və edirik. Tələsmə. Aha. Udqunma bir işarə ola bilər, amma tələsmirik. Deyirik ki, mənim sevimli şuur altım. Mən istəyirəm ki, əgər sən udqunmanı hə olaraq qəbul eləmisənsə, onun intensivliyini bir qədər artır. Tələsmirik. Deməli, nədir? Udğunma hə işarəsi deyil. Bir də müraciət edirik. Mənim sevimli şuur altım, mənimlə iş birliyi görmək üçün istəyirəm ki, mənə bədən üzvündən bir işarə verəsən. Nəfəs necə deyirlər? Döş tipli tənəffüsə keçir. İndi təsdiqini tapıb. Deyin, Nara xanım, siz deyin. Bəli, bu damlısı olaraq qəbul olma bilər. Deməli, döş tipli tənəffüsün sürətləndirilməsi bu nədir? Hə cavabıdır. Getmiş hipnotik trans. Yox, transa salınmalısan birinci. Bir balaca transı dərinləşdirir. Şərəf lövfəsi hələ olmaz. Bir balaca bunu dərinləşdirir. Nefes almanı hissedebilirsin.
səsim səninlədir. Səsim sürətlənə də bilər, asta da ola bilər, yüksək də ola bilər. Mənim səsimdən əlavə başqa səslər də işitə bilərsən. Maşın səsləri, xışıltı, pıçıltı, qapını kimi saça bilər. Amma bütün bunları bizə adiyyatı, sənin şuuratı, sənin ruhsal zəhni, mənlə, bizimlə. Və sənin xəyal gücünü, bütün bunları təsəvvür edərək, daha da rahat olur. Və indi xəyal gücünlə, xaş edirəm ki, gözümündə bir şərəf nəfəs edirsiniz. Fərqli formada və fərqli rənglərdə ola bilər. Tam o nəfəni təsəvvür etdikdə bunu mənə hiss etdir. Diqqətdən müşahidə edirik. Paylaşarken her işaresi verir. Eğer ayrılmışsa sadece bu sözü diyeceğiz. İndi mən ağzıma, yanaqlarıma, alnına toxunacağım və başın yuxarı hissəsi hipnotik transdan çıxacaq, amma bədənin digər hissəsi isə hipnotik trans durumuna davam etdirəcək və gördüyü şeylə bağlı bizə məlumat verəcək. Nə görürsən? İndi cavab ver. Yəni, tam səndə bir şey deyim. Bənim şey bir löfə görəm qıralı, içi ağlı. Bu yaxşıdır yoxsa pisdir? Hərflər qırmızı, yəni belə görürəm. Amma qabağımda nə yazılıb, görmürəm, çünki gözlərim zəifdir. Gözlərin zəifdir. Bu sənə nə hiss elətdirir? Normallıq, mümkündür. Mümkündür. Yaxşıdır, yoxsa? Bəlkə də pisdir. Deməli, travmadır. İşarə verir travmaya.